Hər kəsin günü xeyirli, uğurlu olsun. Hər kəsi salamlayıram. Kanalıma abunə olanlar, məni izləyənlərə təşəkkürümü bildirirəm. Demək, bugünkü videom Toyota Prius 20 Kuzanın maşına yaxınlaşanda qapının açılması və qapını bağlayanda zamoku düyməciklə bağlamağı başlayacağam. Demək mənə kommentarlarda və suallar verirlər ki, bəs qapıda olan düyməciklər nə üçündür? Bilənlər bilir, yəni bu maşından istifadə edənlər bilir. İstifadə edənlər üçün məlumatlandırıram. Demək söhbət bu qara düyməciklərdən gedir. Bu qara düyməcik, yəni belə deyək də, sentral nizamoka tabe olan bir şeydir. Yəni basanda qapı bağlanır və bu düyməcik bir sürücü tərəfdə var. Bir görürsüz burada baqajda var. Bir də sürücünün yanındakı sərnişin tərəfdə var qapıda. Demək bu nə üçün istifadə olunur? Siz əgər maşından qıraqdasınız, məsəl üçün görürsünüz mən maşından qıraqdayam və maşına yaxınlaşanda bunlarda pult tabedir maşının sentral zamokuna. Görürsünüz bu pult buradadır və heç bir düyməyə basmadan qapıya yaxınlaşırsınız. Qapı açıqdır, hal-hazırda, düzdür mü? Basırsınız, bax, qapı bağlıdır. Görürsünüz, bağlandı. Sonra qapını bağladı. Ümumi sentral nizamok bağlandı. Sıfır dönsüz açılmır. Qapıya maşından uzaqdan qapıya yaxınlaşırsınızsa pultla açmağa və ya bağlamağa ehtiyac yoxdur. Qapıya əlinizi toxunan kimi avtomatik olaraq qapı öz-özünə açılır. Qapı açılanda sürücü tərəfdən, əgər sürücü tərəfdən qapını açırsınızsa digər qapılar zamokdan çıxmırlar. Nə qapı zamokdan çıxır, nə bagaj zamokdan çıxır. Pasajır tərəfdən, yəni sərnişin tərəfdən qapını açırsınızsa açanda yəni həmin siqnal səsi gəlir. Görürsünüz, açıldı. Yenə yaxınlaşırsınız, sürücünün yanındakı düyməni basırsınız. Maşın bağlandı. Görürsünüz, hal-hazırda maşın bağlandı. Yəni bu o deməkdir ki, siz maşından məsələn uzaqda olarsınız, maşına yaxınlaşanda avtomatik olaraq belə səs gəlir, dik-dik və siqnal səsindən sonra başlayır, açılır. Mən indi bağlayıram. Həmin qaydada olaraq yenə arxa tərəfdən yaxınlaşırsınız, əlinizi vurursunuz, nişanın altında düyməcik var. Basırsınız, yenə dik-dik eləyir, baqaj gördüyünüz kimi açılır. Yenə bağlanır. Həmin qaydada yenə baqajda baxırsınız, bu çox qapılar bağlandı. Çox sağ olun ki, videolarımı izləyirsiniz. Çox sağ olun ki, mənə dəstəkləyirsiniz. Bugünkü videom bu qədər. Yenə kimə maarifləndirici suallar varsa, yəni maraqlı suallar varsa, suallar verin, mən cavablandıracağım. Yəni bildiyim dərəcədə cavab verəcəm. Çox sağ olun, minnətdaram.